Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avstraliyalı məşhur aktyor vəfat edib. Big Island Azı istinadən xəbər verir ki, tanınmış aktyor, senarist Alan Hopgood 87 yaşında xərçəngdən dünyasını dəyişib. Hopgood and The Big Monthly ondan başqa bir serialın və filmin senaristi olub. O, əfsanəvi Neighbours serialında da rol alıb.